Salam. Mən Cəmil İskəndərov, ixtisasım həkim neyrocərrah. Həkim TAP telekanalının həkim neyrocərrah mütəxəssisiyəm. Bugünkü mövzumuz onurğa kanalında baş verən sürüşmələr spondilolistez barədədir. Spondilolistez fəqərlərin bir-birinə münasibətdə yer dəyişməsinə deyilir ki, bu zaman bir fəqərə digərinə nisbətən ya önə, ya da arxaya doğru yerini dəyişmiş olur. Ön tərəfə yerini dəyişirsə ön spondilolistez, arxaya yerini dəyişirsə arxa spondilolistez adlanır. Spondilolistezlərin 4 dərəcəsi və spondiloputoz adlanan xüsusi forması vardır. Spondilolistez olan xəstələrin əsas şikayətləri həmin nahiyədə, yəni fəqərə sürüşməsi olan nahiyədə olan lokal ağrılardan ibarət olur. Bu ağrılar xüsusən hərəkət zamanı, yürüyüş zamanı bu ağrıların artması qeydə alınır. İstirahət zamanı isə xüsusən də uzanmış vəziyyətdə bu ağrılar azalmış olur. Spondilolistezin gecikmiş dövrlərində artıq orada bağların da qalınlaşması, disklərdə olan degenerativ dəyişikliklər nəticəsində onurğa kanalının tədricən daralması ilə əlaqədar olaraq digər əlamətlər belə ki, aşağı ətraflarda ağrı, keyliyi, xüsusən yürüyüş zamanı, yəni yeriyərkən artan keyliyin və zəifliyin əmələ gəlməsi bunun sonrakı gecikmiş dövr əlamətlərinə aiddir. Spondilolistezin diaqnostikasına gəldikdə xəstələrdə spondilolistezə şübhə olan xəstələrdə paraklinik müayinələr aparılır. Belə ki, bunlarda əsas müayinə metodu funksional rentgen müayinələrdir. Funksional rentgen müayinə, yəni normalda çəkilən rentgendən bir qədər fərqlidir. Belə ki, bu hərəkət zamanı çəkilən rentgenlərdir ki, bu da həmin sürüşmüş fəqərlərinin digərinə nisbətən nə dərəcədə hərəkətli olmasını göstərir ki, bu da növbəti mərhələdə müalicə taktikasında böyük əhəmiyyət kəsb edir. Əsas müayinə üsullarından biri də maqnit rezonans tomoqrafiyadır ki, bunun vasitəsilə biz spondilolistezin dərəcəsini, həmçinin spondilolistezlə yanaşı onurğa kanalına sinirlərə kompresiyanın səbəbini, yəni sinir sıxılmasının səviyyəsini bunun vasitəsilə müəyyən etmiş oluruq. Spondilolistez diaqnozu qoyulmuş xəstələrdə müalicə taktikasının seçilməsinə gəldikdə isə spondilolistezin əsas müalicəsi cərrahi müalicədən ibarətdir. Cərrahi müalicə bir-birinə patoloji hərəkətli olan fəqərləri xüsusi implantlar qoyulmaqla bu hərəkəti aradan qaldırmaqdan ibarətdir. Amma əksər hallarda təkcə fəqərənin arxa elementlərinə qoyulmuş implantlar kifayət etmədiyindən bura tilif deyilən bir əməliyyat da icra eləmək lazım gəlir. Yəni tilif nədir? Yəni fəqərə həmin bir-birinin üzərində sürüşmüş fəqərlər bir-birinin üzərində sürüşmüş fəqərlər arasında olan diskin dəyişilməsi və ora bir disk protezinin qoyulmasından ibarətdir. Məhz bu əməliyyatı da icra etdikdə xəstədə həmin səviyyədə biz həm patoloji hərəkəti aradan götürmüş oluruq, həm də fəqərənin normal anatomik yerləşimdə olan yerinə qaytarmış oluruq ki, bu da xəstədə şikayətlərin aradan götürülməsinə gətirib çıxarır. Yalnız spondilolistezi olan və şikayətləri az olan xəstələrdə müvəqqəti olaraq korset müalicəsindən və simptomatik təyinatlar verməklə ağrıları aradan qaldırmaq mümkündür. Qeyd etdiyim kimi, bu da əksər hallarda müvəqqəti xarakteri daşıyır və sonunda cərrahi əməliyyat olunmağa gətirib çıxarır. Bu cərrahi əməliyyatlar elə böyük həcmli bir cərrahi əməliyyatlar hesab olunmur. Xəstə uzun müddətli yatağda qalmağa ehtiyac olmur və tez bir zamanda aktivləşərək normal həyatlarına qayıtmış olurlar. Spondilolistezlər haqqında bu qədər. Çox sağ olun, diqqətinizə görə təşəkkür edirəm.